Sizin verilişinizə baxdım və axşam da bu haqda danışdım. Baş prokurorluq dediniz deyənə yadıma He. düşdü. Baxdım Polad Aslanovun həyat yoldaşı Gülmürə xanım gəlmişdi. Mənimlə də bir neçə dəfə danışıb. Mən dünən onun haqqında danışdım öz efirimizdə, Polad haqqında. Baxın, adam kifayət qədər əsaslı iddialar qoyur ortalığa ki, buna ittiham edirlər ki, sənin yoldaşın İranda xüsusi xidmət orqanlarına görüşüb, düzdürmü? Ne dedi Həmin İran'da vaxtda adam olmuyor. əsgərlikdə olub. Olmuyor. Bir şey İran'da olmuyor. Əsgərlikdə olub. Ha bir Polat'tan agent. Özdə, yazıq çəlimsiz uşaq. Mən Polat'tan. düzdür, həyatda heç vaxt görməmişəm, amma Görmüşəm. Yaxşı şəkilini. tanıyıram. Yaxşı uşaqdır. Böyle canlı Bəs yayınlarda günah da falan. axı, Sen o bunun adamı niye? ailəsi var, hər halda körpəsi Ama ben var. indi tutar ki Polat onların şəhərinə toxunub da. Hep bunu demirəm ha haqlıdır. Demirəm ha şərliyim. Buna 2 il, 3 il, ne bileyim böyle. Bu Heydər Əliyev vaxtında 3 ildən artıq jurnalistlere verilmir. Günahdır da bunu niyə, səbəb Sen nədir? buna... Hansı ki real agentlər var ki, qardaş vəzifədə oturublar, əllərini qollarını sallayıb gəzirlər, ölkədə müxtəlif təşkilatlara rəhbərlik edirlər, əgər İran agenti deyirlərsə, əgər Rusiya Yani sen buna agenti kardeş 16 il biabırçılıkta 274 tane palaca bir uşağı var. Kız uşağıdır. Həssasam kız uşaqlarına. deyirlərsə. Bəli. Yani o gelip orada oturup ürəyin parça parça olup Selcan yardıma düşüb, Banu yardıma düşüb. Mən də həbs olanda eləyim. Siz insanların taleyinle niye böyle oynuyorsunuz? Niye kişiler sındırmak istiyorsunuz? Aileler sındırmak istiyorsunuz? O uşağın indi içindeki o travma hara kadar gelecek? Ne olacak? O Selcan'ın memleketini Selcan okuyabilmir. Ata deyir, okuyabilmirim. Her sayfanı okuyanda deyir, yardıma düşüyor o günler. Oturup önkür önkür ağlayıram. Ve o Siz uşaqlarla o aldığı haqqı necə, travma. o ahı necə yiyebileceksiniz siz? O uşaq deyil olacaq. Belki Polat da çıxıb bir əsər Deməli yazacaq. Əvəz Bey, bu çok maraqlı, belki de yazır. Çok Mən maraqlı bir dedim mert. Deyirsiniz yazsın. haqqı necə ödeyecekler. Deməli, mən size bu efirden sonra kimliğini diyeceğim o kimdi. Bir deputat, bir vaxtlar deputat olan, siz çok güzel tanıyırsınız onu. Deyir ki bir nəfərə, bir nəfər ona deyir ki Allah'tan qorx. Mənə qarşı bağsızlığı etmə. Deyən də qadındır. Deyir ki, nə Allah'a, Allah delə mənəm. Allah Allah. Tanış sizi gözəl tanıdığınız biridir. Efirdən sonra deyəcəm. Bilsem anında adını buradan deyərdim. Neyse, mən deməyəcəm adını. Yaxşı bilirsin. Deməli, bu da həmən adamda... Zahid Yox, yox, deyil. Adam indi deputat deyil, gəlirəm ora. oruçtu. Həmən adam ona deyir ki, elə mi? Deyir, həm. Deyir, onda heç nə demirəm. Səni mənim Allahıma tapşırıram. Sənin Allahın ki, özünsən. Yoxdur mənim. Üstündən biraz keçir, adam deputatlıqdan da olur, tarimar da olur, darmadağın da olur. Bunlar indi sanki Allah'ı da görmürlər, sanki her şeyi Elmar itirirlər. da. Elmar girip dedi. Hani sizin Allah'ın? Ba buyur. Hani Hüseyin? Ay Bəli. Hüseyin nedir? Hayır. Deyir ki, bəs İmam Hüseyin'e getirin onunla bir güləşim. Ay səni İmam Hüseyin ne günlərə qoydu ha? Koydu da. Ne günlərə qoydu? Hele onun kardeşi var ha, her bu prokuror. Xanlar Vəliyev. Onlar da Əvəz bəy Allah'ın ədalətiylə üz-üzə qalacaqlar. O tərtər Hamı analarının qalacaq. göz yaşı ki var. O ədalətdən Bəli. kimse kənara çıxa Bəli. bilməyəcək. İndi bu Polad Aslanovun məsələsi. Burada adları yazırsınız. Mən demirəm o adları. Neyse. Deputatlar yazıyor. Ha. Ayo iş ben onun adını. Ha o. Neyse. O neyse o benim müşterimdi. Ben onun adını demedim. Deməli Əvəz bəy. Ne demek istedim? İndi bu Polad Aslanov məsələsi. Adamı elə iddia qoyublar ki, iddianın özü də çox ağırdı. Və bunun bütün həyatı, bunun evladının həyatı, hər şey darmadağın olur. Arada deyirlər, ey, bu ölüm hökmünü bərpa eləyək. Mən həmişə bunun əleyhinə çıxış eləyirəm. Niyə görə eləyirəm? Çünki bu ölkədə ədalət yoxdur axı. Sabah kimi istəsələr götürüb ölüm hökmü verəcəklər, öldürmək lazım olacaqsa. Ona görə deyirəm ki, Vallahi 3 insan koyacaklar yüzüne deceler gittin. Vəssalam. Ona göre de bu ülkede bazen o en hususi ağır ittihamlara göre deputatlar da çıxış eləmişlər ki belə adamlara göre ölüm hükmü bərpa olunmalıdır. Mən qorxuram. Deyirəm yox, qətiyyən. Onsuz da məhkəməmiz ədalətli deyil. Bunlar sabahları tutalım Əli-Əliyev 5 ay veriblər. Dalıcan da deyərlər ki yox, ümumiyyətlə bu güllələnməlidir. Allah göstermesin. Allah Her şey göstermesin. imkan da var. El Aliyev'den bir haber var.